Prezident İlham Əliyev 2024-25-ci tədris ilində Azərbaycan Respublikasının ali məktəblərinə daxil olmuş tələbələrə prezident təqaüdünün verilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən 2024-25-ci tədris ilində tələbə qəbulu imtahanlarında ixtisas qrupları üzrə ən yüksək nəticələr göstərmiş və Azərbaycan Respublikasının ali məktəblərinə daxil olmuş 102 tələbəyə prezident təqaüdü veriləcək. Qeyd olunub ki, Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etməlidir.